Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursumuza daxil olan növbəti video çarxımıza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu oksidlərdir. Qeyd etmək istərdim ki, qeyri-üzü birləşmələrin mühüm sinifləri bölməsinə aid 4 müxtəlif video çarxı hazırlanmışdır. Bu, həmin seriyanın ilk video çarxıdır. Bundan sonraki video çarxlarımız əsaslar, turşular və duzlar haqqındadır. Bu videonu izlədikdən sonra həmin video çarxlarımızı da izləməyi yaddan çıxarmayın ki, bölmənin ümumi şəkildə qavranmasını təmin edə biləsiniz. İlk öncə gəlin oksigenli bina birləşmələrdən danışaq. Binar birləşmələr nədir? Binar birləşmə dediyimiz zaman iki elementli birləşmələr başa düşülür. Məsəl üçün sulfat turşusu bir binar birləşmə deyildir. Niyə? Çünki sulfat turşusunun formulunu siz yazdığınız zaman H2SO4 yazırsınız. Burada həm hidrogen, həm oksigen, həm də kükürd elementləri var. Ona görə də element sayı 2-dən artıq olduğu üçün o binar birləşmə hesab olunmur. Amma bunun əksinə olaraq su binar birləşmədir. Çünki suyun tərkibində hidrogen və oksigen elementləri var və o binar birləşmə hesab olunur. Deməli, oksigenli bina birləşmələri isə müxtəlif elementlərin oksigenlə əmələ gətirdiyi iki elementli birləşmələrdir. Misal üçün, bunun içərisində cürbəcür oksigen və element tərkibli birləşmələr daxil ola bilir. Gəlin indi onlarla tanış olaq. Qeyd etdiyimiz kimi, oksigenli bina birləşmələri demək hələ oksidlər demək deyildir. Yəni, oksidlər oksigenli bina birləşmələrin bir alt kateqoriyasıdır. Ondan başqa həmin qruplaşmaya superoksidlər, peroksidlər və digər oksigenli birləşmələr də daxil olur. Burada əsas məsələ onları fərqləndirmək üçün oksigenin oksidləşmə dərəcəsinə fikir verməkdir. Əgər birləşmədə oksigenin oksidləşmə dərəcəsi mənfi 2-dirsə, həmin birləşmələri oksidlər adlandırırıq. Misal üçün, bu gördüyünüz birləşmələrin hər birində oksigen oksidləşmə dərəcəsini təyin etməyə çalışsanız, qiymət olaraq mənfi 2 alacaqsınız. Bu qaydalarla biz oksidləşmə dərəcəsi mövzusunda danışmışdıq. Həmin mövzunun video çarxını izləyə bilərsiniz. Superoksidlərə gəldiyimiz zaman isə superoksidlərdə oksigenin oksidləşmə dərəcəsi mənfi 2-də 1-dir. Bu bir qədər çaşdırıcı görünə bilər, lakin heç də qəliz bir şey yoxdur. Gəlin indi həmin o mənfi 2-də 1-in necə alındığına baxaq. Kalium atomu bir elektron, yəni valent təbəqəsindəki həmin bir elektronu verərək aldığı yük müsbət 1-dir. Həmin müsbət 1 yükünə qarşılıq olaraq 2 oksigenin hərəsinə həmin yükün yarısı, yəni 1-in yarısına qədər eləyir 0,5 yük düşməlidir. Və təbii ki, bu yük də olmalıdır, mənfi. 0,5-i kəsirlə ifadə etdiyimiz zaman həmin kəsirin qiyməti 2-də 1 olur. Və buradan da aydındır ki, niyə superoksidlərdə oksigen oksidləşmə dərəcəsi mənfi 2-də 1-dir. Eyni qayda ilə həmin işi natrium üçün bu birləşmədə yerinə yetirə bilərsiniz. İndi isə gəlin danışaq peroksidlərdən. Peroksidlərdə isə oksigen oksidləşmə dərəcəsi mənfi 1 olur. Bunun da səbəbini belə izah eləmək olar ki, ikinci qrupda yerləşən baryum 2 elektron verərək müsbət 2 oksidləşmə dərəcəsi göstərir. Həmin müsbət 2 oksidləşmə dərəcəsinin qarşısında oksigenlərin hər biri bu yükün yarısını qəbul etməlidirlər və tərs işarə ilə və deməli bunların hər birinin oksidləşmə dərəcəsi olmalıdır, mənfi 1. Burada bir digər məqamı qeyd edək ki, oksigen-oksigen rabitəsində elektron keçidi baş vermir. Elektron keçidi yalnız baryum oksigen keçidində oksigenə tərəf, yenə də eyni şəkildə baryum oksigen keçidində oksigenə tərəf baş verir. Peroksidlərdə qeyd etdiyimiz kimi oksigen oksidləşmə dərəcəsi mənfi 1-dir. Yəni, harada bir peroksid gördünüzsə, üzərində hesablama aparmadan üzərində oksigenin sadəcə mənfi 1 yaza bilərsiniz. Bəs digər oksigenli birləşmələr nədir və onlara hansı misal göstərə bilərik? Misal üçün, florun belə bir birləşməsi var, OF2 adlandırırıq. Burada OF2 kimi bu birləşməni bu şəkildə göstəririk. Bu OF2 birləşməsi bu yuxarıdakı kateqoriyaların heç birinə aid deyil. Oksigenin oksidləşmə dərəcəsini təyin etdiyiniz zaman oksigen flora 2 elektron, buradan göstərək bunu, 2 elektronu florlara verir və bunun nəticəsi olaraq yük qəbul edir, müsbət 2. Gördüyünüz kimi, bu da yuxarıdakı heç bir kateqoriya aid olunmur. Növbəti slaydımızda oksidlərin adlandırılmasından danışırıq. Qeyd etmək lazımdır ki, oksidləri adlandırarkən birinci adlandırmaya görə təsnifat aparmaq lazımdır. İlk öncə bilməlisiniz ki, metal oksidləri və qeyri-metal oksidlərin adlandırılması bir-birindən fərqlənir. Eyni zamanda metal oksidləri metalın sabit və ya dəyişkən valentli olmasına görə də yenə fərqli adlandırma üsuluna sahibdir. Gəlin yuxarıdan başlayaraq bu ayrıcılığı izləyək. İlk öncə metal oksidlərinin adlandırılmasına başlayaq. Baxın, bu iki metal oksidində ümumi cəhət nədir? Hər iki metalda oksidləşmə dərəcəsi sabitdir. Lityum müsbət 1 oksidləşmə dərəcəsidir, sabit, yəni bu sabit valentliklə analogiya yaradıb ya da saxlaya bilərsiniz. Sink isə burada bildiyiniz kimi
müsbət 2 oksidləşmə dərəcəsi göstərir və bu da sabitdir. Və burada oksidləşmə dərəcələri sabit olduğu üçün, yəni valentlik də dolayısı olaraq sabit olduğu üçün elementin adından sonra həmin valentlik göstərilmir. Yəni sadəlik üçün belə deyək ki, həmin valentlik sabit olduğu üçün hamı onu bilməlidir və ona görə onu göstərməyə ehtiyac yoxdur. Ona görə bu cür birləşmələri adlandırarkən elementin adını və ardınca oksid sözünü demək adlandırmaq üçün kifayətdir. Məsəl üçün litium oksid, sink oksid və s. Amma əgər metal dəyişkən valentlidirsə, yəni həmin metal bir neçə oksid əmələ gətirə bilirsə, bu zaman metalın cari birləşmədəki, yəni həmin birləşmədəki oksidləşmə dərəcəsi mütləq şəkildə qeyd olunmalıdır. Baxın, burada biz yazmışıq ki, mis 2 oksid, aşağıda isə mis 1 oksid yazmışıq. Niyə mis 2 oksid, mis 1 oksid yazırıq? Çünki yuxarıdakı birləşmədə misin oksidləşmə dərəcəsi, fikir verin, 2-dir, müsbət 2, burada qeyd edək. Aşağıdakı birləşmədə isə misin oksidləşmə dərəcəsi müsbət 1-dir. Ona görə uyğun olaraq bu birləşmələri mis 2 oksid və mis 1 oksid olaraq adlandırırıq. Qeyri metallara gəldiyimiz zaman isə burada adlandırmaya keçmədən öncə sizi Yunan sayları ilə tanış etməliyəm. Yunan saylarımız mono, ditri, tetra, penta, heksa, hepta, okta, 8-ə qədər bu şəkildə verilmişdir. Bunları əzbərləyin, çünki bunlar qeyri metalların adlandırılması üçün vacibdir. Metallardan fərqli olaraq qeyri metallarda valentliyə əsasən adlandırma aparılmır. Sadəcə indekslərə görə adlandırma aparılır. Bu necə baş verir? Baxın, burada bəzi misallar var. Burada karbon monoksid birinci birləşmənin adıdır. Bu ad necə yaranır? Baxın, fikir verin. Karbonun indeksində 1 var. Biz onu yazmamışıq. Oksigen də indeksində eyni şəkildə 1 var. Baxın, bu birləri burada göstərək. Birinci monosözü heç vaxt işlədilmir. Bunu yadda saxlayın. Birinci birləşmədə əgər 1 varsa, biz həmin 1-i demirik. Amma ikinci elementdə, yəni sırada ikinci olan elementdə təbii ki, o adətən oksigen olur. Orada bir varsa onu nə edirik? Deyirik. Və burada olur birləşmənin adı karbon monoksid. İndi bura gələk. Karbonda yenə bir var birincidə və o birinci deyilmir. Monokarbon deyə bilmirik. Ona görə elə karbon deyirik. Oksigen atomlarının sayı 2-dir. Bax, bu 2-ni burada görürsünüz hamınız. Və ona görə də deyirik ki, karbon dioksid. Eyni şəkildə birinci monosöz işlədilmiş, kükürdün öz adı qalır. Kükürd, burada 3 dənə oksigen olduğu üçün kükürd trioksid. Və bu mono, di, tri sözlərdə uyğun olaraq fikir verin, buradan gəlir. Yəni mono 1 üçün deyildi, di 2 üçün deyildi, tri isə 3 üçün deyildi. Eyni şəkildə başqa birləşmələrə baxaq. Baxın, birinci indeks 1-dən fərqlidirsə, yəni 2-dirsə onu mütləq deyirik. Fikir verin, bura di, azot, yəni 2 dənə azot var. Monoksid, ikinci monosözün də işlənilməsini biz yuxarıda daha qeyd eləmişdik. D-azot trioksid, yenə indeksləri əsasən öncə indeksin sayını, sonra isə elementin adını qeyd edərək adlandırmanı düzəldirik. Və burada D-azot pentaoksid bu şəkildə adlandırırıq. Və bir də arada tri işarəsinə fikir verin. Bu elementlərin adından sonra, yəni adların arasında tri işarəsini hökmən qoyuruq. Çünki bu tri işarəsini qoymağı deməkdir ki, bu birləşmənin vahid bir adı var. Yəni diazot pentaoksid. Siz bu trini burada qoymadığınız zaman bu adı bölmüş olursunuz. Məsələn, sizin adınız, tutaq ki, misal üçün kim olsun? Əli Rızadsa, sizin adınızı Əli və Rıza olaraq ayrı-ayrı yaza bilməliyik. Yəni ən azından bu ad birlikdə yazılmalıdır. Məsələn, Əli Rıza. Ümid edirəm ki, Əli Rıza adında çox nadir şəxslərdə rast gəlinir. Əgər Əli Rıza varsa izləyicilərimiz arasında, zəhmət olmasa koment sayəsində qeyd eləsin onu. Davam edirik. Burada bizim bəzi birləşmələrimiz var və biz bunları indi adlandırmalıyıq sizinlə birlikdə. Baxın, yenə deyək, birinci birləşməyə baxanda ilk öncə özümüzə bu sualı verməliyik. Baxın, lap birinci qrafadakı sualı ki, bu metaldırmı, qeyri-metaldırmı? Baxırsınız ki, azot nədir? Qeyri-metaldır. Metallar və qeyri-metallar haqqında da bizim yenə də video çarxımız var. Siz qayda mənim video çarxı izləyə bilərsiniz. Biz orada dövr sistem cədvəli üzərində metallar və qeyri-metallar fərqləndirməyi tam şəkildə izah eləmişdik. Burada gördüyünüz kimi azot qeyri-metaldır. Deməli, qeyri-metallara uyğun adlandırma istifadə olunacaq. Yəni, nəyə görə? Yunan saylarına görə adlandırma. Başlayırıq. 2 buradadır. Deməli, di. Nə var burada? Azot var. Di azot. 5 buradadır. Penta. Burada nə var? Oksigen var. Ada baxırıq. Di azot, penta oksid. Bura gəldik. Alüminium oksid. İlk öncə sualı veririk. Metaldır mı, qeyri metaldır mı? Alüminium metaldır. Deməli, yuxarıdakı adlandırma istifadə olunacaq. İkinci bir sual gəlir. Metal sabit valentlidir mi? Dəyişkən valentlidir mi? Alüminiumun sabit valentli elementlər siyahısında öyrənmişdiniz. Ona görə bilirsiniz ki, valentliyi sabitdir. Ona görə də sabit valentlilər üçün qayda nə idi? Oksidləşmə dərəcəsi deyilmirdi. Ona görə də adı olur alüminium oksid. Və burada görürsünüz, mənim öz slaydımda müəyyən qədər diqqətsizlik olub. Biz burada hökmən
bu tre işarəsini nə etməliyik, qoymalıyıq. Çünki bu tre işarəsini qoymadığınız zaman dediyimiz kimi ad doğru olmur. Və digər birləşməmiz metaldır mı, qeyri-metaldır mı? Vanadium təbii ki metaldır. Sabitdir mi, dəyişkəndir mi? Vanadiumun vanetliyi dəyişkən olur. Ona görə də burada cari vanetlik göstərilməlidir. Cari vanetliyi təyin eləmək haqqında da bizim vanetlik haqqında video çarxımız var. Ora baxa bilərsiniz. Ən azından sadəlik üçün deyək ki, burada vanetliklə indeks çarpaz yerləşib. Yəni 2 oksigenin vanetliyidir. 5 isə burada olmalıdır vanadiumun vanetliyi. Və ona görə də vanadium vanetliyi 5 olduğu üçün birləşmənin adı olur vanadium 5 oksid. Aşağıdakı birləşmə yenə eyni sual veririk. Metaldır mı, qeyri-metaldır mı? Metal çıxır. Metal olandan sonra sabitdir mi, dəyişkəndir mi? Dəyişkən çıxır. Dəyişkən olduqsa oksidləşmə dərəcəsi birləşmədə təyin olunur. Yəni bura 2 yazılır. Bura bu 3-ü gətirirsiniz. 3 yazılır bu şəkildə və birləşmənin adı dəmir 3 oksid olaraq adlandırılır. Növbəti slaydımızda oksidlərin grafik formullarına baxırıq. Bunu da biz yenə kimyəvi rabitə bəhsində nəzərdən keçirmişdik. Burada bir qədər təkrar edirik. Burada fikir verin, cürbəcür oksidlər var. Bu R-in yerinə biz burada müəyyən bir elementlər qoyub təzdən formulu yazmışıq. Məsələn, R2O-dur. Burada oksigen ortada, R yəni elementlər bizdə hidrogen olur R-in yerində. Sağda və solda dayanır. RO-da bu şəkildə. E2O3'de bu şekilde belə. Bunları nəzərdən keçirsiniz. Bir-bir qeyd eləmək olduğum bir məqam var. Əgər oksigen atomlarının sayı birdən artıq və təkdirsə, birdən artıq və təkdirsə, nə demək istəyirik? Ümumiyyətlə, yəni birdən artıq və tək ola da bilər, cüt ola da bilər. Əsas odur ki, onlar mərkəzi atomun ətrafında yerləşsinlər. Amma bəzi hallarda görürsünüz ki, elementlerin başına düşen oksigenden artık oksigeniniz kalır. Ve eğer hele bir hal yaranırsa, yani elementin valentiyinin əlavə oksigeniniz kalırsa, oksigenleri formulların arasında verin. Bax, burada olduğu kimi, burada olduğu kimi veya burada olduğu kimi. Siz bu haldan en çok demeli R2O5, R2O3, bir de R2O7 formullarında karşılaşacaksınız. Oksigeni bir de burada birinci de R2O'da araya verirsiniz. Yani İki elementin arasında yerleştirirsiniz oksigeni. Qalanlarında isə sadədir. Burada əsas məsələ bir də valentlikdir. Bu valentliyi de unutmayaq. Bir-bir bu formulları qurmadan öncə R-in valentliyini təyin edin. Çox kömək olur. Misal üçün burada fikir verin. R2O5 dedik. R-in valentliyi bu indeks qədər olur. Yəni neçə olur R-in valentliyi? 5 olur. İndi fosfora birləşən xətləri sayaq. 1, 2, 3, 4. Buradan da 5. Deməli fosfora 5 xətt birləşdiyi üçün fosfor yenə də burada 5 valentli olur. Burada yenə 1, 2, 3, 4, 5 və 5 valentli. Eyni qayda ilə bura gəldiyiniz zaman bu 7 R-in valentliyidirsə əgər, bu 7-ni bura R-in üzərində göstərək və xlor R-in yerində durur. Ona birləşən xətləri sayaq 1, 2, 3, 4, 5, 6, bu da 7-ci. Və gördüyünüz kimi xlorun da burada valentliyi neçə olur? Bu şəkildə 7 olur. Yəni buradakı valentlik hökmən formulun üzərindəki valentliklə uyğunlaşmalıdır. Bunu da unutmayın. Digərlərində bunu özünüz təyin edə bilərsiniz. Mən videonun vaxtını daha çox uzatmaq istəmirəm. Bu formulları öyrənmək vacibdir. Çünki bir çox yerlərdə sizin köməyinizə gələcək. Amma bir məqam var. Bunu qeyd eləməliyəm. Bu formullar yalnız belə deyək, molekulyar birləşmələr üçün doğrudur. Qeyri-molekulyar birləşmələr üçün bu formullar bu şəkildə özünü doğrultmur, özünü ödəmir. Niyə ödəmir? Çünki onlarda qeyri-molekulyar, misal üçün ion tipli və ya atom tipli rabitə formalaşdığı üçün, səbəbi də izah edək, bu şəkildə formalaşma olduğu üçün biz onlarda həmin molekulları ayrıca fərqləndirə bilmirik. Onlarda bu şəkildə kristallik bir quruluş olur. Bəs yaxşı, soruşa bilərsiniz ki, belə bir kristallik quruluşda formul necə təyin olunur? Atomların sayı nisbəti ilə müəyyən qədər atomlar sayırlar, məsələn, silisiumları, oksigenləri və onların saylarına müəyyən bir nisbət çıxarılır və həmin nisbətə əsasən burada özünüz bunları sayıb hesablaya bilərsiniz. Mən yaza bilərəm ki, burada hər bir silisium atomuna 2 ədəd oksigen atomu düşür. Ona görə də bunun formulu silisium O2-dir. Və biz yenə də bunu da qeyd etmişdik. Dedik ki, bu cür birləşmələr deyirik. Qeyri-molekulyar birləşmələr, əgər formulu bu şəkildə, yəni molekullar şəklində təsvir oluna bilirsə, o molekullar da olurdu molekulyar birləşmələr. Qeyd elədik ki, yenə də qeyri-molekulyar birləşmələr üçün yazılan bu cür formullar elə də doğru deyil. Məsələn, alüminium oksidin bu şəkildə formulunu yazmaq o qədər də doğru hesab olunmur.
Burada iyon rabitə edimi yoxsa polikovalent rabitə edimi bunu fərqləndirsəniz, həmin formulun real mı yoxsa ideal mı olduğunu özünüz təyin edə bilərsiniz. Oksidləri təsnif eləməyə başlayaq. Oksidlərin təsnifatında ilk öncə duz əmələ gətirən və duz əmələ gətirməyən oksidləri ayırırıq. Duz əmələ gətirən oksidlər nədirlər? Deyirik ki, turşular və əsaslarla reaksiyaya girib duz və su əmələ gətirən oksidlərimizə duz əmələ gətirən oksidlər deyilir. Əgər oksid bu reaksiyalara girmirsə, biz ona duz əmələ gətirməyən oksid deyirik. Duz əmələ gətirən oksidlər əsasən əsasi amfoter və turşu olmaqla 3 qrupa bölünür. Bir də burada qarışıq oksidlər var. O xüsusi bir haldır. Mən onu duz əmələ gətirən oksidlərin içərisinə aid etdim. Çünki daxilinə baxdığınız zaman onun içərisində duz əmələ gətirməyən bir oksid yoxdur. Və bu təsnifat yuxarıda gördüyümüzün bir başqa variantıdır. Oksidlərdir, bölmüşük yenə duz əmələ gətirən, duz əmələ gətirməyən. Burada duz əmələ gətirən hissəsində əsasi turşu, amfoter və qarışığı bu şəkildə yerləşdirmişik. Duz əmələ gətirməyənlər isə burada kənarda qalır. Bir məqam qeyd etmək istəyirəm. Duz əmələ gətirməyən oksidlərimizi mütləq şəkildə əzbərləyin. Çünki onlar bir çox təsnifatlarda sizə kömək olacaq. Necə? Birinci onları yada salaq. Onlar hansıları idi? Dedik ki, N2O, NO, CO, bir də CO. Bu birləşmələrimiz, belə bu şəkildə bunları altlarına xətt çəkək ki, bir-birindən də ayrılsınlar. Bu şəkildə yazdığımız zaman bu birləşmələr olur duz əmələ gətirməyən oksidlər. Bunlar vacibdir. Niyə? Çünki obisi oksidlərin təsnifatında bunlar mənə lazım olacaqlar. Bir də burada qarışıq oksidlər var. Bu qarışıq oksidlər haqqında da danışarıq. Gəlin qarışıq oksidlər bir qədər gözləsin. Çünki mən burada bunları fərqləndirmək isə izah etmək istəyərdim. İlk öncə əsası oksidlərdən gəlin başlayaq. Əsası oksidlər hansılar olur? Qeyd eləyək ki, heç vaxt bir qeyri-metal oksidi əsası ola bilməz. Bunu başdan yadda saxlayırıq. Qeyri-metal oksidi əsası ola bilmir. Bunu bildik. Metal oksidlər əsası ola bilir. Nə zaman əsası ola bilir? Oksidləşmə dərəcələri aşağıdırsa. Qeyri-metallarda heç vaxt dedik ki, əsas oksid olmur. Metallarda oksidləşmə dərəcəsi aşağıdırsa, əsas oksid olurlar. Keçək turşu oksidlərinə. Turşu oksidlərindən heç vaxt deyə bilmirik. Çünki turşu oksidləri yetərincə qarışıqdır. Gəlin də bunu nəzərdən keçirək. Turşu oksidlərində məsələ belədir ki, qeyri-metal oksidlərimizin hamısı turşu oksididir. Ancaq bunları çıxırsınız. Duz əmələ gətirməyənləri çıxırsınız. Yəni, əgər qeyri-metal oksidi duz əmələ gətirməyən oksid deyilsə, bunlardan biri deyilsə, bu zaman o hökmən nə olur? Turşu oksidi olur. Bəs metallarda necə olur? Metallarda isə əgər metal yüksək oksidləşmə dərəcəsi göstərirsə, bu zaman o olur turşu oksidi. Bəs amfoter oksidləri üçün vəziyyət necədir? Orada müəyyən qədər yenə də əzbərçiliyə dayanır informasiya. Əzbərçiliyə dayanmayan hissəsi də var. Deyirik ki, oksidləşmə dərəcəsi metallar üçün aşağı olanda əsas oksidi idi, orta olanda amfoter oksidi idi, yuxarı olanda turşu oksidi idi. Bu, əzbərçiliyə dayanmayan hissəsidir. Əzbərçiliyə dayanan hissəsi isə odur ki, amfoter xassəli elementlərimiz var. Onları əzbərləyirsiniz. Sinkdir, alüminiumdur, berilliumdur. Bu şəkildə həmin elementlər əzbərləyəndən sonra onların oksidləri də təbii olaraq amfoter oksid hesab olunacaqlar. Bu dediyimi ümumiləşdirmək üçün, misal üçün gəlin burada qeyd eləyək. Bir xrom oksidi götürək. Məsələn, xrom yazaq bura. Bu mouse-la yazmaq həqiqətən işgəncədir. Xrom oksidi götürdük. Bir də xromun amfoter oksidini yazaq. Məsələn, xrom 2, O 3. Bu da xromun amfoter oksididir. Bir də xromun turşu oksidini yazaq. Xrom O 3. Bunu da qeyd elədik. Burada fərqi nədə gördük? Fərqi onda gördük ki, birinci birləşmədə xromun oksidləşmə dərəcəsi aşağıdır. Məsələn, burada 2 valentlidir. Müsbət 2 oksidləşmə dərəcəsidir. İkinci birləşmədə amfoterə gələk. Oksidləşmə dərəcəsi artıq 3-dür. Valentlik də 3 valentlidir. Bu birləşmədə isə, yəni turşu xassəli birləşmədə isə oksidləşmə dərəcəmiz müsbət 6 və valentliyimiz də neçədir? 6-dır. Və buna görə də bunlar bir-birindən bu şəkildə nə edirlər? Fərqlənirlər. Yəni gördüyünüz kimi aşağı oksidləşmə dərəcəsində oldu əsası, aralıq oksidləşmə dərəcəsində oldu amfoter, yüksək oksidləşmə dərəcəsində isə oldu turşu.
Bu təbii ki metallara xas xüsusiyyətdir. Qeyri metallar üçün isə az öncə qeyd elədim videonu qaytarıb izləyə bilərsiniz. Gəlin indi danışaq qarşı oksidlərdən. Qarşı oksid nədir? Adından da göründüyü kimi bu qarışıqdır. Yəni içərisində yuxarıdakilərin hamısı daxil ola bilər. Yəni əsası ilə amfoter, əsası ilə turşu bu şəkildə müxtəlif oksidlər bir yerdə ola bilər. Ona görə də bu qarşı oksidləri iki cür nəzərdən keçirirlər. Birinci halda onları həqiqətən də qarşı oksid kimi nəzərdən keçirirlər. Yəni deyirlər ki, bunlar həqiqətən də iki oksidin qarışığıdırlar. Baxın, burada yazmışıq yuxarıda. Quruşun 2O3 yazdıq. Onun içərisində bir formul fərqləndirmək olan quruşun O vurulsun quruşun O2. Fikir verirsinizmi? Yəni manqan 3O4-də də eyni şəkildə 2 dənə manqan oksid vurulsun manqan O2, dəmir 3O4-də də eyni şəkildə dəmir oksid vurulsun dəmir 2O3. Bu şəkildə yazıla bilər. Bu birinci yazış formasıdır. Və fikir verin, içəridəki oksidləşmə dərəcələri də fərqlidir. Yəni eyni deyillər. Fikir verirsinizmi? Yəni eyni olsaydılar, məsələn ki, onlar eyni bir birləşmə olardılar. Ona görə də fərqlidirlər. Və burada aşağıda isə nə var? Onların turşu variantları var. Turşu variantları necə? Yəni təsəvvür edin ki, element öz turşusunda duz əmələ gətirir. Yəni qarşı oksidlərə baxmağın ikinci tərəfi odur. Məsələn, aşağıda fikir verin. Plumbat turşusunun formulu verilib. H2 plumbium O3, yəni H2 quruşun O3. Əgər quruşun özü həmin turşuda duz əmələ gətirirsə, yəni metal özü öz turşusunun duzunu əmələ gətirir. Yəni çox maraqlı bir məqamdır. Və bu zaman biz ona qarşı oksid kimi baxa bilərik. Eyni şəkildə bura baxırıq. H4 mangan O4, manganat turşusu. Fikir verirsiniz. Orada gördüyünüz kimi manganı həmin hidrogen yerine yerleştirdiğiniz zaman burada da ne olur? Manganat turşusunun mangan duzu alınır ve onu da karşı oksid kimi çıxış edir. Orada yine de üçüncü formulda da eyni şekilde onu da özünüz üzerinden keçirin ki biz videomuzun vaxtını uzatmayaq. Bir de burada oksidlerin təsnifatı demişken agregat alına göre təsnifat da var. Bərk oksidlərimiz, maya oksidlərimiz və qaz oksidlərimiz. Niyə çox az misal qeyd eləmişik? Bunun mənası var. Baxın, bərk halda olan oksidlər əsasən metal oksidləridir. Bir mənalı olaraq bilin ki, metal oksididirsə bu hökmən bərk olmalıdır. Yəni bütün metal oksidləri bərkdir. Bunu bilək. Qeyri metal oksidlərinə gəldiyimiz zaman isə qeyri metal oksidlərində rəngarəng aqreqat halı var. Yəni mayələr də var, bərkləri də var, qazları da var. Amma 5 yer azdır. PCO5 ile SiO2 qeyri metallardan bərk halda olan oksidlərdir. Gəlin mayelere. Mayelərdə isə vəziyyət belədir ki, az önce yuxarıda da qeyd elədik ki, metal oksidləri nə maye nə də qaz ola bilmirlər. Onları qoyduq qırağa. Qaldı qeyri metal oksidləri. Qeyri metal oksidlərindən su ilə SO2 yadda saxlayın ki, bunlar maye halda olacaqlar. Bunlar maye halda olanda gəlir keçirik qazlara. Deməli, bunları çıxmaq şərti ilə bütün qeyri metalların oksidlərini halda olur qaz halında. Metallar isə dediyimiz kimi bu qruplaşmaya daxil olmur. Nə maya ola bilirlər, nə də qaz halında ola bilirlər. Yəni gördüyünüz kimi oksidlərin təsnifatı elə də qəliz bir məsələ deyil. Sadəcə sistemi tutmaq lazımdır. Yəni nə, harda, necə suallarına cavab verə bilirsinizsə, təsnifatı apara biləcəksiniz. Hər şey dövr sistem cədvəlinin üzərindən başlayır. Ona görə də əgər burada çətinliyiniz varsa, qaydın dövr sistem cədvəlini bir də izləyin. Atomun quruluşunu demirəm, sırf dövr sistem cədvəlinin quruluşunu deyirəm. Çünki bu mövzularla çox sıx bağlı olan məqamlardır. İndi gəldik video çarxımızın ən darıxdırıcı bölməsinə. Burada bir qədər səsimin tonunu da dəyişməliyəm. Çünki yetərincə darıxdırıcı bir hissədir. Ümid edirəm ki, darıxmayacaq. İlk öncə alınma üsullarını nəzərdən keçirməliyik. Alınma üsullarından birinci alınma üsulumuz bəsit maddələrin oksigenlə qarşılıqlı təsiridir. Ha, indi soruşursunuz ki, bəsit maddə nədir? Bəsit maddə oldu ki, elementin özü. Misal üçün fikir verin, mis ya da fosfor elementin özüdür. Bu elementin özü oksigenlə birləşdiyi zaman, reaksiyaya girdiyi zaman oksid əmələ gətirir. Buna deyirlər, oksidlərin alınmasının birinci üsulu, bəsit maddələrin birbaşa oksigendə yandırılması. Hamısı yanır mı? Təbii ki, hamısı yanmır. Pasiv olan metallarımız var, məsələn, qızıldır, gümüşdür. Bunların oksidləri çox çətin. Çətin deyəndə ümumiyyətlə qızıl gümüş üçün oksiddən danışmaq biraz yersizdir. Bu birinci üsul. İkinci üsulda isə eyni şəkildə yandırırıq, amma bəsit maddəni yox, mürəkkəb maddəni. Bəsit və mürəkkəb maddənin fərqini biz videolarımızın birində izah eləmişdik. Həmin video çarxı qayıdıb izləyə bilərsiniz. Burada mürəkkəb maddə yandırırıq. Misal üçün metanı yandırmışıq, karbon qazı və su alınıb. Baxın, çox maraqlıdır ki, burada bir oksid yox, tam iki oksid almışıq. Fikir verin. CO2 bu bir oksiddir, su bu da başqa bir oksiddir. Amoniakı katalizator iştirakında oksidləşdirmişik, buna yanma demirik. Buradan platin katalizatorunu yəqin ki görürsünüz, ona görə buna deyirik katalitik oksidləşmə. Bunun haqqında danışacaq biz amoniak məhsində. Burada yenə də iki oksid almışıq, NO bir də su. Nə bu şəkildə?
Soruşa bilirsiniz ki, indi növbəti reaksiyanı göstermeden önce biz bunları necə yadda saxlayaq? Bunları yadda saxlamağın, mən belə düşünürüm ki, ən rahat yolu formulların adını bilməkdir. Yəni, əslində göz görür, qulaq da eşitməlidir. Misal üçün, əgər siz deyirsiniz ki, amonyak, istəgər oksigen, NO plus su, gözünüzün önündə bu formuların hər biri ayrı-ayrı canlanmalıdır və qulağınız da həmin birləşmələrin adlarını eşitməlidir. Ən çox səhv etdiyiniz məqam formulları elə-belə kör təbii yazıb əzbərləməyə çalışmaqdır. Bunu belə eləməyin, bu sizə heç bir faydası yoxdur. Hə, N, H, 3, plus, 5, O, 2, bu heç kimə heç bir faydası yoxdur. Siz onu tez zamanda unutacaqsınız və baza bilik kimi sizin beyninizdə oturub qalmayacaq. Formula baxın, adını deyin, həm sözlə yadınızda qalsın beyninizdə, həm də ki, görərək yadda saxlamağa çalışın. Və bir də təbii ki, klassik olaraq bütün müəllimlərin istifadə etdiyi metoddur. Təkrar-təkrar yazırıq reaksiyaları. Birinci, çətinlik olmasın deyə reaksiyaların baş hissələrini, yəni reagent hissələrini yazıb, məhsul hissələrini boş qoyursunuz, onları tamamlayırsınız. Bunu bacarandan sonra isə artıq ümumi sayı hesabı ilə, yəni məsələn, dərsdə 15 dənə reaksiya varsa, götürüb özünüz üçün yazırsınız. Yəni neçəsini tam şəkildə yaza bilirsiniz. Yəni neçəsi sizin yadınızda qaldı. Reaksiya öyrənmək darıxdırıcı ola bilər, amma kimyanın əsas işi elə reaksiyalardır. Onu da yaddan çıxarmaq olmaz. Növbəti reaksiyamıza keçək. Burada isə biz mürəkkəb maddələrin parçalanmasından danışırıq. Baxın, indiyə qədər biz birləşmədən müəyyən qədər danışmışdıq. Tam birləşmə olmurdu, amma birləşməyə bənzəyirdi. Aşağıda isə biz indi danışırıq parçalanmadan. Parçalanmada nəyimiz var? Bizim burada duzlar var. Fikir verin, duzlar qızdırıldığı zaman parçalanır. Burada bir problem var. Problem nədən ibarətdir? Bax, bu formulda problem var. Baxın, kalsium CO3 parçalanır. Burada nə olmalıydı? Kalsium oksid, yəni burada olmalıydı. Kalsium O2, yəni bu oksigen getməliydi, bu karbon da olmalıydı oksigen. Kalsium O2 plus karbon qazı. Kalsium O2 niyə yazdıq uşaqlar? Bu kalsium oksid 1. Çünki kalsium burada neçə valentlidir? 2 valentli, bu da 2 valentli olduğu üçün burada indeks nə eləmir? Düşmür. Üzrü sayın, diqqətsizliyi oldu. Burada indi gümüş nitrata gəldiyimiz zaman gümüş nitrat da qızdırılanda parçalanır. Gümüşə NO2-yə bir də O2-yə parçalanır. Buradan da oksid aldıq mı? Aldıq. Bu da bir oksid almaq üsuluydu. Növbəti reaksiyalarımızda turşuları parçalayırıq. Bütün turşuları parçalamaq olar mı? Müəyyən şəraitdə bəli. Amma rahat parçalananları da var. H2SiO3, məsələn, metasilikat turşusu. Onu parçalayırıq. SiO2 bir də su alınır. Burada gördüyünüz kimi. Bir də burada sizə bir sir verəcəm. İndi bu dəqiqə gözləsin. Burada bir də əsasların parçalanması var. Fikir verin. Əsaslarda isə qeyd eləmək lazımdır ki, suda həll olan əsasları parçalaya bilmirsiniz. Yəni qələvləri. İndi onun haqqında biz növbəti video dərsimizdə danışırıq. Amma əgər əsas qələvi deyilsə, siz onu çox rahatlıqla parçalaya bilirsiniz. Qızdırırsınız və parçalanır. Sir nədən ibarət idi? Sir çox zaman siz bunu qarışdırırsınız. Yəni məsələn deyirsiniz ki, silisium O2 hansı turşunun anhidridir? Yəni biz onun turşularda deyəcəyik, amma burada da qeyd eləmək lazımdır. Bunun üçün baxırsınız oksidləşmə dərəcəsinə. Yəni məsələn burada valentlik təyin edirsiniz. Görürsünüz ki, silisium valentliyi olur nə qədər? 4. Gəlirsiniz formulun içərisində də həmin valentliyi təyin edirsiniz. 3-2-yə vurursunuz 6, 6-dan 2-sini çıxdınız 4. Valentlik olaraq da bura yaza bilərsiniz nə? 4. Hə, deməli bu oksid bu turşunun nəyiymiş? Anhidridiymiş. Əsaslarda da eyni qayda doğrudur. Yəni burada dəmirin valentliyi 3-dürsə hesablayıb tapa bilərsiniz. Dəmir maliyyətliyi 3-dürsə, təbii ki, bu birləşmədə də dəmir maliyyətliyi neçə olmalıdır? 3 olmalıdır. Yəni, qeyd etmək istədiyim məqam bundan ibarət idi. Bir də burada bir oksiddən digər oksidin alınması var. Bir oksiddən digər oksidin alınması nə zaman baş verə bilir? Əgər oksidi oksidləşdirib daha yuxarı oksidləşmə dərəcəsinə çıxarmaq mümkündürsə və ya oksidi reduksiya edib daha aşağı oksidləşmə dərəcəsinə salmaq mümkündürsə. Burada ikisi də var. Gəlin baxaq. Burada kükürdün oksidləşmə dərəcəsi nə idi burada? Hesablaya bilərsiniz. Mən deyim sizə müsbət 4 idi. Fikir verirsiniz mi? Müsbət 4. Müsbət 4 oksidləşmə dərəcəsindən qaldırmışıq onu hara? Müsbət 6 oksidləşmə dərəcəsinə. Bu şəkildə. İndi burada isə reduksiya eləmişik. Reduksiyada nə baş verib? Burada oksidləşmə dərəcəmiz karbon üçün müsbət 4 idi. Gəlib burada hesabladığımız zaman görürük ki, nə olub? Müsbət 2 olub. Yəni, bu üsullar bir-birinin belədiyək qarşılığıdır. Birində oksidləşdirirsiniz, digərində reduksiya edirsiniz. Növbəti reaksiyamız turşularla metalların və ya qeyri-metalların qarşılıqlı təsiridir. Turşularla istər metallar, istərsə də qeyri-metallar qarşılıqlı təsirdə ola bilir. Metallar üçün burada müəyyən ümumi qaydalar var. Biz onlardan danışacaq müəyyən mövzular gəldikcə. Amma qeyri-metallar üçün elə bir ümumi qayda yoxdur. Orada sadəcə reaksiya əzbərləməkdir tam olaraq işin məntiqi. Baxın, burada da yenə
Reaksiyonu özünüz görürsünüz. Mis üstəgəl nitrat turşusu, mis nitratı alındı. Mis nitrat necə alına bilər? Mis 2 nitratdır bu, yeri gəlmişkən. Çünki misin oksidləşmə dərəcəsi 2, valentliyi 2-dir. Buradan təyin edirsiniz. Və buradan da NO2, bir də su. Yani bu şəkildə bu reaksiyonu da öyrənməyə çalışırsınız. Burada karbonla sulfat turşusunun reaksiyası. Bu çox maraqlı reaksiyadır. Baxın, karbon öz oksidinə çevrilir, CO2-yə. Kükürt öz oksidinə çevrilir, SO2-yə. Və yerdə qalanlarda hamısı birləşirlər, nəmrə gətirirlər, suyu əmələ gətirirlər. Bir də, burada bizim bir reaksiyamız daha var. Deyirik ki, uçucu olmayan oksidlər, duzların tərkibindən uçucu olan oksidlər sıxışdırıb çıxarırlar. Bu necə olur? Baxın, bu birləşmənin içərisində bir CO2 var. Bu CO2 burada gizlənib bu dəqiqə. Siz bunu görə bilmirsiniz. Amma reaksiyadan sonra görürsünüz ki, həmin CO2 buradan ayrıldı, çıxdı. Yəni, nə baş verdi? Silisium-2 gəldi və həmin o CO2-nin yerinə bir növ keçdi. Bir növ onu orada əvəz etdi, dırnaq içərisində deyək. Və o CO2 oradan ayrıldı. Yəni, bu da bir alınma üsuldur. Burada yenə qeyd edirik ki, uçucu olmayanlar, uçucu olanları duzundan sıxışdırıb çıxarır. Növbəti slaydımızda oksidlərin fiziki xassələrinə baxırıq. Oksidlərin fiziki xassələrindən danışarkən ilk öncə deyim ki, danışmağa çox bir şey qalmayıb, bircə rəngləri qalıb. Burada rənglər məsələsi çox genişdir. Məsəl üçün burada biz şüşələr görürük. Bu şüşələr oksidlərdən və duzlardan istifadə olunaraq rəngləniblər. Burada demirəm bunların hamısı oksidlə rənglənib. Bəziləri sırf sərbəst metalla da rənglənib, bəziləri var duzlarla rənglənib. Bunu niyə göstərmək istəyirəm? Çünki bu həm oksidlərin fiziki xassələrinə bir işarədir, həm də bir növ onların tətbiqinə işarədir. Yəni, şüşələrin rəngləndirilməsində daha çox oksidlərdən istifadə olunur. Fiziki xassələr dedikdə, ümumiyyətlə biz oksidlər haqqında nə ilə danışmalıydıq? Aqreqat halından danışmalıydıq. Öncəki slaytda danışdıq aqreqat halından. Rənglərindən danışmalıydıq. Burada rənglərindən danışırıq. Başqa da ki, oksidlər haqqında bilməli olduğumuz bir şey, bir də qalanı harada qalır, tətbiq hissəsində qalır, onu da orada nəzərdən keçirəcək. İndi gəlin kimyəvi xassələrdən danışaq. Bu hissə də yetərincə darıxdırıcı ola bilər, vaxt itirmədən başlayaq. İlk öncə qeyd eləyək ki, əgər oksid turşudsa, əsasla reaksiyaya girməlidir. Əsasidirsə, turşu ilə reaksiyaya girməlidir. Baxın, fikir verin, mis oksid əsası oksid idi. Bunu ispat eləmək üçün də sulfat turşu ilə reaksiyaya girir. Mis sulfat əmələ gətirir və su əmələ gətirir. Qeyd eləyək ki, bütün əsası oksidlər analoji olaraq turşularla reaksiyaya girirlər. Yəni, bu bir qaydadır. Mis oksid olmasın, başqa bir əsası oksid olsun. O da eyni şəkildə turşu ilə reaksiyaya girəcək. İkinci reaksiyamız, burada qeyd eləyirik ki, oksidlərin su ilə reaksiyası. Bu nə zaman baş verir? Əsas oksidlər üçün bu o zaman baş verir ki, əsas oksid qələvinin oksidi olsun. Məsələn, fikir verin bura. Burada natrium su ilə reaksiyaya girib, natrium OH əmələ gətirir. Niyə? Çünki natrium OH qələvidir. Və burada fikir verin, kalsium yenə də oksidi su ilə reaksiyaya girib, kalsium hidroksidi əmələ gətirir. Niyə? Çünki bu qələvidir. Suda həll olan əsaslardır, deyirik. Burada isə biz nə görürük? Burada görürük ki, bir turşu oksidi əsasla reaksiyaya girir. Duz əmələ gətirir. Baxın, bu yuxarıdakinin tərsi deyil, əmi? Burada dedik ki, əsası oksidi idi, fikir verin. Turşu ilə reaksiyaya girib duz əmələ gətirmişdi. Burada isə turşu oksidi idi, əsasla reaksiyaya girdi, duz əmələ gətirdi. Fikir verdiniz mi buna? Burada çox çətin bir şey yoxdur, asan bir şeydi. Bir də yenə də qarışdıra biləcəyiniz bir məqam hansı duzun əmələ gələcəyidir. Bunu da yenə buradan təyin edirsiniz. Baxırsınız, SO3 birləşməsində kükürdün oksidləşmə dərəcəsi neçə olur? 6 olur. Və deməli, onun əmələ gətirəcəyi turşunun, duzun içərisində kükürdün oksidləşmə dərəcəsi yenə də olmalıdır 6. Və buradan təyin edirsiniz, görürsünüz ki, 6-dır və deməli, reaksiyanı düz yazmışsınız. Burada da eyni şəkildə, baxın, bu turşu oksidi idi, turşu oksidi idi. Ona görə də əsasına reaksiyaya girdi. Yəni, turşu oksidi əsas oksidinə reaksiyaya girməlidir, çünki bu onların təbiətidir. Və eyni zamanda əsas oksidi də turşu ilə reaksiyaya girməlidir, çünki o da onun təbiətidir. İndi bura gəldik. Turşuların əmələ gəlməsi. Turşu oksidləri su ilə reaksiyaya girəndə turşuları əmələ gətirir. Burada fikir verirsinizmi? Əsas oksidlərdə olduğu kimi burada da istisnalar var. Amma burada seçim daha çoxdur. Yəni, əksər turşu oksidləri su ilə reaksiyaya girib müvafiq turşuları əmələ gətirə bilirlər. Məsələn, burada biz görürük karbon
qazının CO2-ni sürə reaksiyaya girir, karbonat turşusunu əmələ gətirir və ya SO3-ü görürük, sulfat turşusundan hidridi, sürə reaksiyaya girir və sulfat turşusunu əmələ gətirir. Əmələ gətirməyənlər də varmı? Təbii ki, var. Məsələn, siz götürün, tutaq ki, silisium O2, qum dediyimiz, suda H həll edin, H qarışdırın, siz ondan heç vaxt turşu ala bilməzsiniz. Bir başqa məqam buradadır. Bu əslində təkrardır müəyyən qədər. Niyə təkrardır? Çünki yenə də uçucu olmayan, fikir verin, turşu oksidi, görürsünüz mü? Uçucu olan oksidi sıxışdırıb çıxarır. Bu eyni bir reaksiyadır. Burada da yenə də gördüyünüz kimi, baxın, silisium O2, yenə də P2O5-i duzundan sıxışdırıb çıxarır. Yəni, bayaq qeyd elədiyimiz kimidir. Burada yenə də uçucu olmayanlar, uçucu olanları sıxışdırıb çıxarırlar. Növbəti reaksiyamız əsas oksidin turşu oksidinin reaksiyasıdır. Baxın, burada kalsium oksid nədir? Əsas oksiddir. CO2 nədir? Turşu oksiddir. Və onlardan nə əmrə gəlir? Duz əmrə gəlib, kalsium karbonat. Barium oksid, əsas oksid. SO3, turşu oksidinin əmrə gəldi. Barium sulfat əmrə gəlmiş oldu. Növbəti reaksiyalarımız amfoter hidroksidlere aiddir. Və oksidlere təbii ki. Amfoter oksidlere aid olmağı çox maraqlıdır. Çünki amfoter oksidlər qeyd eləyək ki, həm turşu oksidin, həm də əsas oksidin xüsusiyyətini özündə saxlayırlar. Yəni, yeri gələndə onlar həm turşu oksid kimi reaksiyalara girirlər, həm də əsas oksid kimi reaksiyaya girirlər. Bunu görmək üçün bu reaksiyalara baxaq. Baxın, burada alüminium oksid, burada görürsünüz formulu. Alüminium oksid bu dəfə xlor turşuna reaksiyaya girir, alüminium xlorid və su əmri gətirir. Özü nə kimi apardı? Turşuna reaksiyaya giribsə, özünə əsas oksid kimi aparır. Amma bir də buna baxın. Alüminium oksid, baxın burada, görürsünüz mü? Nəyə reaksiyaya girir? Natrium hidroksidlə. Natrium hidroksid nədir? Əsasdır. Deməli, burada isə özünü nə kimi aparıb? Turşu kimi aparıb, duz nə edir? Əmrə gətirir. Və bu reaksiyanın məhlul variantı da var. Burada biz bunu göstərmişik. Bu ərintidə gedir. T işarəsini görürsünüzsə, bu ərintidə gedir. Bu isə onun məhlulda gedən variantıdır. Buradan bir kompleks birləşmə alınır. Natrium tetrahidroksialüminat adlandırılan birləşmədir. Bu da bu şəkildə yekunlaşdı. Və ən sevdiyim bölmə tətbiqi. Oksidlərin tətbiqi birinci növbədə boyalar, müxtəlif boyalar, oksid mənşəli bir çox boyalarımız var. Bunlardan istifadə olunur müxtəlif yerlərdə. İkinci tətbiqimiz şüşə rəngləndiriciləri. Az öncə qeyd etmişdik, müxtəlif şüşələrə müxtəlif rənglər vermək üçün təkcə metalların özləri və duzlarından yox, həmçinin onların oksidlərindən istifadə olunur. Növbəti tətbiq sahəmiz metallurgiyadır. Bir çox metalları onların təbii filizlərindən, oksidlərindən, sulfidlərindən ayrılırlar və ya başqa duzlarından. Və oksidlər burada geniş xam mal kütləsini təşkil edir. Yəni, metal almaq üçün bir növ xam maldır. Misal üçün, elə dəmirin özü üçün qeyd edək. Və bir də ki, hamınızın bildiyi kimi su, suyun da tətbiqi haqqında danışmaq sadəcə yersizdir. Su, həyatdır və salam. Beləliklə də gözəl bir video dərsimizin sonuna gəldik. Ümumiyyətlə, biz artıq ümumi kimya hissəsindəyik. Ümumi kimya hissəsi bir qədər bu şəkildə reaksiyalarla zəngin olacaq. Çalışacağım ki, bu bölmə bitəndən sonra müəyyən qədər video çıxaqlardan parçalar da əlavə edeyim slaydların içərisinə. Düşünürəm ki, o daha da maraqlı eləyər, yəni daha da rəngarəng eləyər. Və təbii ki, elementlər kimyası özü yetərincə maraqlıdır. Orada çatanda onun haqqında biz danışarıq. Quizimizi unutmursunuz. Quizi mütləq işləyin və nəticələriniz əgər 80%-dan aşağıdırsa, zəhmət olmasa qaydı video çıxı bir də izləyin və təkrar quizinizi işləyin. Bilirsiniz bunları, artıq təkrarlatdırmağa ehtiyac yoxdur məncə. Növbəti video çarxımızda görüşənə qədər hələlik deyirəm, sağ olun.